qarpızda ara məsafəsi nə qədər olmalıdır deyə sual gəlmişdi. Bu hissədən, yəni bu barazı ilə bu barazanın arasında 2 metr, 2 metr 10 santim, 1.90, nə çox da yaxın qoymayın. Həddindən artıq yaxın da olmasın. Və də həddindən artıq da yəni enli qoymayın. Həddindən artıq yaxın qoyulanda tağlar bir-birinə həddindən artıq çox tez daxil olur. Aranı havalandırmaq, yəni çizelləməyə vaxt olmur, qoymur. Norması 2, 2.1, 2.5, yəni 1.9 və s. Belə olsa daha yaxşı olar. Amma məsələn burada yaxın olub. Bununla bu daha tez bir-birinə birləşəcək. Demirəm o ziyandır. O da normaldır. Amma ara məsafəsi biraz dediyim normada olsa, bayaq göstərdiyim yer kimi olsa daha yaxşı olar. Video istəmişdilər. Onlar üçün videonu hazırladım. Yəni bu daha çox fermerlərimizin öz şəxsi fikri olur. Özləri planlayırlar. Və burada da traktorun getməyini də nəzərə almaq lazımdır. Sağ olun, var olun. Ümid edirəm ki, faydası olar.